Asfalt yolun kənarında belə bir 3 otaqlı əla bir həyət evimiz satışa çıxıb. Paket kupçalı evdir, 90 kvadrat metrlik sahəyə malikdir. Jalüz qapı, əlavə kalitka qapı piyadalar üçün, qaz, suyu, işığı fasiləsizdir. Mərkəz kanalizasiya var. 14-15 daş kürsü üzərinə inşa olunub. Zirzəmi aşağıdan keçid qoyulub. Bütün kommunallar mövcuddur. Dəyərli izləyicilər, baxın, 50 metr aşağıda məktəbi, solda məktəb, sağda bağçası və bu yol üzərindən bütün növ yaşayış obyektləri mövcuddur. 20 yanvara gedən maşın, avtobus bir 50-60 metr aşağıdan keçir. 142 nömrəli marşrut və birbaşa 20 yanvar metro stansiyasına hərəkət eləyir. Cantəpə ərazisi Masazırın ən perspektivli ərazisidir. Ərazini izah eləyim sizə. Bax, bu gördüyünüz binalar var, dəyərli izləyici. Bu binalar Xırdalan dairəsidir. Xırdalan dairəsinə 2 dəqiqəyə maşınla çata bilirsiniz. Buradan zirzəmi sahəsini sizə göstərim. Kombi aparatı da quraşdırılacaq. Zirzəmi görürsüz, nə qədər pilləkən aşağı qoyulub. Oradan da daxilinə doğru düşür. Əlavə əşyalarınızı o hissələri yığa biləcəksiniz. Evin qiyməti 90 min manatdır. Burada elə asfaltın üzərində torpağın bir sotu 20-30 min manatdan satışda olur. Heç asfaltın üzərində torpaq yoxdur satışda. Bura evin zal hissəsidir. Zal təxminən 30 kvadrat metrdir. Televiziyanı xətti, kondisioner xətti, radiator görürsünüz, hər biri çəkilib hazır vəziyyətdədir. Asfalt yolun üzərində əla təklifdir. Ümumiyyətlə 3 otaqlı evlər şəhərə bu qədər yaxın, asfalt yolun üzərində marşruta bu qədər yaxın olmur. Hansı ki zəng vurub deyirsə, avtobusa, marşruta, məktəbə yaxın 3 otaqlı ev, baxın, o ev budur. Burada da kondisioner xəttini görürsünüz. Kondisioner xətti atılıb hər bir otağa. Ev 60-ın 60-ı təməl üzərində tikilib, gəlib yerindəcə baxa bilərsiniz. Əvvəldən axıracan cüt kubiklər və mərtəbənin yekununda beton kəmər atılıb. Burada sanuzel, sanuzel istipolla təchiz olunub. Qiymət 90 min manatdır. Mənimlə əlaqə saxlamağı unutmayın. Nömrəm 077 744 36 33. Satışda hər bir cür uyğun evlərimiz var. Sağ olun, hələlik.